Bəlkə də kimis gələcəkdə arzu etdiyi peşələrdən biridir, fotoqrafiya sənəti. Elə yeri gəlmişkən, diqqətinizə çatdıraq ki, ölkəmizdə 20 məktəbdə peşə təmayüllü sinif yaradılıb. Günelin bu məsələ ilə bağlı hazırladığı bir sujet var, onu izləyək, sonra daha ətraflı qonağımız suallarımızı cavablandıracaq. Gündəm 2019-2020-ci tədris ilində Bakı, Abşeron, Sumqayıt, Gəncə, Şirvan, Masallı, Cəlləbad, Xaçmaz, Səlyan, Biləsuvar, Şəki, Qusar, Şəmkir və Səbirabadda yerləşən 20 ümumtəhsil müəssisəsində peşə təmayüllü siniflər yaradılıb. Bu siniflər təhsil müəssisələrinin ərazi, eləcə də maddi-texniki tədris imkanları nəzərə alınmaqla müəyyən edilib. Hazırda paytaxtın 5 ümum təhsil müəssisəsində peşə təmayüllü siniflər yaradılıb. Biz Qaradağ rayonu Müşfiqabad qəsəbəsində yerləşən 274 nömrəli orta məktəbdəyik. Burada çilingərlik və aşbazlıq peşələri tədris olunur. Gəlin görək, uşaqlar bu peşələrə necə yiyələnir. Bura nə elmi laboratoriyadır, nə də bu uşaqlar həkimlik peşəsinə yiyələnirlər. Onlar aşbazlığı öyrənirlər. İndi peşənin incəlikləri haqda həm müəllimimiz, həm də uşaqlar özləri məlumat verəcək. Artıq noyabr ayından bu layihəyə start götürüb, bəzi yeməklərin və xörəklərin hazırlama qaydasını öyrəniblər. Hal-hazırda bugünkü dərsimiz də Azərbaycan Milli Mətbəxindən südlü sıyığın hazırlama qaydasıdır. Artıq o da hazırdır. Gəlin görək, uşaqlar bu peşəni öyrənməkdə nə kimi faydalılıq əldə ediblər. Noyabrın aşbazlıq sənəti başlayıb və bəzi bir çox yeməkləri bişirməyi öyrənmişəm. Bəs siz hansı yeməkləri bişirməyi öyrənmisiniz bu müddət ərzində? Mən Azərbaycan mətbəxindən bir çox yeməklərin hazırlanma qaydasını və İtalyan mətbəxindən pizzanın hazırlanma qaydasını öyrənmişəm. Təhsil alanlara ilkin sahibkarlıq bacarıqlarının aşılanması, əmək bazarının peşə yönümlü, hazırlıqlı, qabiliyyətli müəllim və ustalarla təmin edilməsi layihənin əsas hədəflərindəndir. İndi isə biz çilingər otağındayıq. Bu otaqda uşaqlara təmir işlərinin incəlikləri öyrədilir. Burada santexnikə aid, çilingərlik sənətinə aid alətlər var. Alətlərlə işləməyi, kəsim işidir, ölçü-içi işidir, ütü, yəni qaynaq işləri, məsəl üçün, belə işləri öyrədirik. Uşaqlarda da həvəs oyanıb, uşaqlara maraqlıdır ki, bu sənəti öyrənsinlər. Siniflər uşaqların maraq və qabiliyyətlərinə uyğun təşkil edilir. Təhsil isə dövlət hesabına həyata keçirilir. Burada nəzəriyyə otağında şagirdlər biliklərini daha da təkmilləşdirirlər. Şagirdlərimiz bu peşələrə çox gözəl münasibət bəsləyir. Onlar dərslərdə daha mükəmməl iştirak etməyə çalışırlar və öyrənməyə cəhd göstərirlər. Layihənin faydalı xüsusiyyətlərindən biri uşaqlara təhsilini 9-cu sinifdən yarım saxlayıb, peşə məktəblərinə getmədən elə öz məktəblərində müvafiq sənətlərə yiyələnmə hüququ verməsidir. Qərar veriləndən sonra bir tədris sinif otağı, bir də aşbaz otağı və bir çilingər otağımız var. Tam olaraq, yəni Nazirlik tərəfindən bunlar avadanlıqla təmin olunmuşdur. Dərsləri həftədə 5 gün olmaqla 3 günü 19 saat tədris proqramı ilə təmin olunur. Əlavə olaraq 2 gündə də aşbazlıq və çilingərlik sənəti, yəni uşaqlara öyrədilir. Bunun 10-11-ci siniflərdə həyata keçirilməsi bir növ bizim təmayül siniflərimizdən kənar şagirdlərin də ixtisas seçməsində, yəni köməkliyi olacaqdır. Məktəbin bu cür siniflərində oxuyan tələbələr məzun olanda həmin peşələr üzrə sertifikatlar da alacaq. Beləliklə, məzunlarla əmək bazarının tələbləri arasında kəmiyyət və keyfiyyət baxımından balans yaradılmış olacaq. Sujətin davamı olaraq daha ətraflı suallarımızı cavablandırmaq üçün qonağımız var. Qonağımız Təhsil Nazirliyinin sektor müdiri Xamis Seyranovdur. Xoş gəlmişsiniz, sabahınız xeyir. Sabahınız xeyir olsun. Xamis müəllim, bu layihə bilirik ki, cari tədris ilinin layihəsidir və kifayət qədər uğurlu hesab eləyə bilərik. Ən azından layihənin mövzusu etibarilə, amma onun gedişatı nə dərəcədə uğurlu olacaq? İndi ilk nəticələri siz bizə söyləyəcəksiniz. Artıq ölkəmizdə bilirik ki, 20 ümumi təhsil məktəbdə 20 peşə təmayüllü sinif yaradılıb. Bir Azərbaycanın coğrafiyası üzrə bölgə aparsaq, bu 20 sayı necə bölüşdürürük? Təşəkkür edirəm ilk növbədə dəvətinizə görə və hazırda həyata keçirilən bu layihəni işıqlandırdığınıza görə. Azərbaycanda bu
cari tədris ilindən qeyd etdiyiniz kimi başlanmış bir layihələrdən biridir. Peşə təmayüllü siniflər Bakı şəhərində 5 məktəbdə. Abşeron, Sumqayıt, Salyan, Biləsuvar, Cəllabad, Masallı, Sabirabad, Quba, Xaçmaz, Qusar, Şəmkir, Gəncə və Şəki şəhərlərini əhatə etməklə ümumilikdə 20 məktəbdə tətbiq edilir. Məktəblər əsasən ərazi prinsipləri və coğrafi yerləşmə, eyni zamanda təşkil ediləcək profillər üzrə deməli, paylanma əmsalı əsas götürülməklə yaradılmışdır. Biz bu cari ildən qeyd elədiyimiz kimi pilot olaraq həyata keçirilir. Çünki layihənin tətbiq edilməsində bir sıra məqsədlər qarşıya hədəf olaraq qoyulmuşdur. Əsas məqsəd əlbəttə ki, hazırda bazar münasibətlərinin inkişaf etdiyi dövrdə iqtisadi çağırışlara uyğun olaraq əmək və təhsil vərdişlərinin uyğunlaşdırılması, daha çox ixtisassız və yaxud da müvafiq biliklərə malik olmadan əmək bazarına daxil olmanın qarşısına alınması və eyni zamanda ümum təhsil müəssisələrində şagirdlərə ilkin peşə vərdiş və bacarıqların aşılanması yolu ilə onların gələcəkdə əmək bazarına hazırlanması və daha sonra öz seçdikləri ixtisaslara uyğun olaraq öz tədrislərini peşə istiqamətlərindən davam etdirmələri üçün onların məlumatlandırılması qarşı məqsəd olaraq qoyulmuşdur. Bəs bizdə peşə məktəbləri var idi, hansı ki 9-cu sinifdən şagirdlər ayrılıb peşə məktəblərinə daxil ola bilərdilər. Bəs hansı zərurətdən yarandı ki, məhz məktəblərin daxilində bu tipli peşə təlimləri verilsin, peşə dərsləri keçirilsin? Sizə deyə bilərəm ki, bu keçən il, yəni 2019-cu ildə ümumi təhsil haqqında Azərbaycan Respublikasının qanunu qəbul edilmişdir. Həmin qanunda ilk dəfə ümumi təhsil müəssisələrində peşə yönümü xidmətin təşkili ilə bağlı müddəalar nəzərdə tutulmuşdur. Əlbəttə, qeyd etdiyiniz kimi, Azərbaycan Respublikası Təhsil Nazirliyi tərəfindən, əlbəttə, Dövlət Peşə Agentliyi vasitəsilə Azərbaycan Respublikasında peşə təhsili və peşə ixtisasının populyarlaşdırılması və peşə təhsilinə cəlb edilməsi istiqamətində kifayət qədər böyük işlər görülür və Azərbaycanda peşə məktəbləri, peşə mərkəzləri mövcuddur və onlarda tədris hazırda həyata keçirilir. Amma peşə yönümü xidmət isə daha çox gələcəkdə şagirdlərə mövcud peşə istiqamətləri barədə məlumatların verilməsi və onların peşə ixtisasına yönəldilməsini təşkil edəcək. Amma bu qeyd etdiyimiz peşə yönümü siniflər və peşə təmayüllü siniflərin yaradılmasında məqsəd isə ilkin olaraq müxtəlif regionlarda şagirdlərə ilkin peşə bacarıqlar və vərdişləridir. Bu, qeyd etdiyiniz qətiyyən peşə təhsili məktəblərinə və yaxud da sonrakı peşə təhsilinə yəni uğunsuzluq təşkil etmir, bir-birinin davamıdır. Çünki sonradan peşə təmayüllü sinifləri də məzun olan şagirdlər peşə mərkəzlərinə və peşə təhsilini davam etdirmək üçün peşə məktəblərinə müraciət edirlər. Daha rahat bir körpü olacaq bu. Əlbəttə, onları daha çox təşviq etmək və ixtisaslar barədə həvəsləndirməkdir. Xamis bəy, bugün 20 məktəbdəki 20 sinifdə varmı məlumat? Nə qədər şagird yararlanır həmin o yaradılan şəraitdən? 10-cu, 11-ci sinif şagirdləri üçün bildiyim qədərilə və şagirdlər iştirakda azaddırlarmı yoxsa necə? Yeri gəlmişkən bunu da cavablayın. Əlbəttə, sizə bu barədə də məlumat verim. Deməli, bu pilot layihəsi başlayarkən əvvəlcə biraz məlumatın az olması səbəbindən şagirdlərdə tərəddüdlər vardı. Amma daha sonradan yaradılan şəraitlə tanış olduqdan sonra şagirdlərdə, yəni orada iştirak edən şagirdlərdə, hazır həmin siniflərin də şagird olan şəxslərdə bir maraq və həvəs oyandı. Belə ki, peşə təmayüllü siniflərdə tədrislə yanaşı, yəni ümum təhsil məsələlərində həyata keçirilən tədrislə yanaşı, müxtəlif profillər üzrə, deməli, istiqamətlərdə tədrislə həyata keçirilir. Bu profillər əsasən, deməli, xidmət, aqro
yəni aqronomiya, kənd təsərrüfatı və təmir tikinti sahələri üzrə profil istiqamətlərindədir. Şagirdlər bunları sərbəst olaraq seçə bilirlər. Məktəbin yerləşdiyi regiondan asılı olaraq bu və ya digər profilə üstünlük verilə bilir. Deyək ki, turizm sahəsində yerləşən Quba, Qusar və Xaçmaz və yaxud da Şəki bölgələrində daha çox tur xidmət, yəni iaşə, psixologiyası. Bəli, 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 əsas götürülür, amma Aran rayonlarında, deyək ki, Salyan, Sabirabad, Cəlilabad, Biləsuvarda isə daha çox aqro, yəni bu kənd təsərrüfatı və istiqamətlərində müraciət edirlər. Orada şagirdləri əlbəttə profillərin içərisində onların istəyinə uyğun olaraq həmin profillər üzrə deməli tədris həyatı keçirilir və xüsusilə qeyd etmək istəyirəm ki, orta məktəblərdə, yəni bu peşə təmayüllü siniflərin yaradılığı orta məktəblərdə müəllimlərlə yanaşı seçilən profillər üzrə tədris həyatı keçirmək üçün həmin ərazidən müvafiq mütəxəssislər cəlb edilir. Misal üçün deyək ki, kənd təsərrüfatı sahəsini artıq məktəb müəllimləri deyil, həmin ixtisasda, həmin kənddə deyək ki, həmin ərazidə yeni kadrlar olan, bəli, onlar cəlb olunur və kadrlardan da gördüyümüz kimi orada mütəxəssislər var və onlar artıq öz peşələrinin sirlərini bizim şagirdlərə aşılayırlar. Aparıcılıqla bağlı peşə belə yaratmaq istəmirsiniz? Biz könüllü şəkildə gedərik imkan daxilində. Əlbəttə bununla bağlı bizim peşə mərkəzlərində müvafiq ixtisaslar var, əlbəttə. Hər kəs yəni özünə uyğun olan peşə seçməsi arzulayır. Yəqin ki, bu say cari illərdə, daha doğrusu növbəti illərdə genişləndiriləcək həm peşə sayı baxımından, həm də məktəblərin yerləşdiyi sayı baxımından var belə bir planımız. Deməli, hazırda biz həmin layihənin nəticələrinin öyrənilməsi və qiymətləndirilməsi, ondan qiymətləndirilməsi həyata keçirəcəyik və buna uyğun olaraq yəni nəticələr nəzərdən keçirildikdən sonra qərar veriləcəkdir. Amma daha gələcəkdə isə qeyd etdiyim peşə yönümü xidmətin isə bütün ölkəni əhatə edəcəyi etməsi gözlənilir. Biz də uğurlar arzulayırıq bütün fəaliyyətlərinizdə. Mən təşəkkür edirəm. Studiyamızın qonağı Təhsil Nazirliyinin sektor müdürü Xəmis Seyranov idi. Əziz tamaşaçılar, bizim efirimiz